gelmiş ise baş ekmeğe. Çünkü Güneyli kardeşimiz evde tavzalı da bizden diye. Eşk olsun size bu fedakarlığa göre. Mühkem olun. Çalışın ki mümkün kadar devam ilerlesin, gözünüz kastelemeyiz. Var mı? Vaziyetiniz efendim. Su içir sizde. Sizin vaziyetiniz efendim. Siz teze geldiniz. Yok. Sizde geldiniz. Kimse geleceği gibi. Herhalde sizin aksiyanız bu diğer dikkat mərkəzindədir. Azərbaycanda, Azərbaycandan kənarda görək. Yəni, ümidimiz var ki, bu oradan nəticələnsin və Türkiyə bu azadlığa çıxsın. Əslində, hakimiyyətin başqa çıxışı olur. Yəni, hakimiyyətə də müraciətimiz ondan ibarətdir ki, bu gərginliyi aradan qaldırmanın bir yolu var. Apellyasiya məhkəməsinin vaxtını sürətləndirmək və Tofiq Əbdullahın azadlığa buraxmaq. Yalnız bu yolla bu gerginliğe kadar kalır bakmak gibi başka bir yol yok. Hekim geldi, kazıklı arada bir farklı keskin değişikliği yok ki kesmiyor. Yok, yoksa yaksa bir Tofiq Bey de biraz aşağıda düşün kazık. Sen neçə gündür ya? 7. gün değil mi? Tofiq Bey, arşıl aksiyalarının veteranıdır. Veterinize kadar süredir. Üçünü de veriyor. Böyle profesyonel vardır veteranlardı. Elman Bey de artık neşen verildi. Ayet Bey ile Elnur Bey de. Elnur Bey de. Elman Bey, Elnur Bey, Tete Bey de veriyor, o Bey verir. O bize o zaman geldi. Qarabağ məhbuslarından bir də mən olmuşam, sutqalıqda. 32 sutqalıq qalmışam. Ən böyük nəticələrdən biri də öldü. Necə keçdi? Aç kalmışız yani aclı gelmişti. Gelmişti. Ben vekilim de paylaşır, Tezahan da paylaşır. Yani sənətinizə dikkat edin. Sədakarlığınız büyük bir işti ama hayatınız daha büyük. Onun yeri de birbirinizle müqayyat olun. Burada da her bir şərait yaradık bir ve dikkat edin ki. Günlere de gelmeye yaxşıdır. Her gün çağırmak. Güneyin təcrübəsində bir dəcrübə. Allah mənim bu bəyqızatlarla çox bir təcrübəm var. Bir dəfə biz Qarabağa görə Qarabağımıza Xəzər ilan edəmişdi. Akşam sağdan radiodan işləndə, İsveçdən də gecə ilə mindim gəldim, döşəyə də bütün subyektim var. Sonra bir iki üç gün qaldıq, sonra siz gəldim, onlara da çubuğu çəkildiniz. Biz cavanlığın səhvləyədik ki, böyük. Əlbəz Bey, nəli sabət gəldilər. Sıradasından bizim də orada halımız da yaxşı idi. Sonra biz güneydə bu azlıq aksiyalarını biz quruyuk da, su da içmirik. Hemen onu zindanlarda düzün sözü eləmişdim, İsmail zindanda da, Teheran'da da eləmişdik. Sonrasından İsveç'de de bir 13 günü bu Xumeyni Sərdam Savaşı'nda elədi yorum meydanda elbette. İsveçliler de dəhşətli dərəcədə alqışlardılar. Ama bu dəfə ki, Qarabağdırdı, gəldi burada Zahkilin yeri var idi onda hələ. Zadın Qardaqma Zadıl idi, Sərdarla, Rəsulun orada yerleri var idi, orada elədik. Yani bu günlərdə hətta bu İran rejimi də bu cür ki qəddardır, qanunsuzdur belə. Bu uğurluqdan çox qorxur. Belə deyirsiniz, qrevdən. Yəni, Vajda vaksiyasından çox qorxur və indi də elə bu dəyəbədə də vardır zindanda o Nəsrin Sütbu dədi Vajda vaksiyası keçirdir. Onlar da da deyilir, xanımdır, avukat deyilir də. Və neçə nəfər orada zindanda Vajda vaksiyası keçirdilər. Rejim də dəhşətli dərəcədə, təkcə o məsələdən qorxur, heç satan qorxur. Mənim fikrimcə, mən o günləri çıxış eləmişdim, Sayın İsabəyən Arif Bey'e göndərmişəm. İndi bizim Əvvəz Bey'in bir məsələsi vardı, deyəndə çox adam yanlış başa düşürlər, deyildi bu bütün Azərbaycan məsələsini iqtidar müxalifət məsələsinə qatmayın. Amma bu mənada deyil ki, indi mən İsveçdə yaşayam, Avrupa, İsveç vətəndaşıyam, Avrupa pasportu taşıyıram və bir zamanda burada xəstələnmişdim. İsveç dövləti uçaq göndərdi, məni buradan dik götü yapardı, şey, spritlat deyil. Yəni, o imkanlar, o rifah, sosial ədalət bizim də hamımızla bir istirlar hərəkatında iştirak edəndə buydu. Bir dəfə burada bir rayona getdik, çox adam vardı, Qarabağlıdır diyor orada, çıxış edirdilər. Amma bir nəfər ortadan mənə dedi ki, Əjdər,
Yadında diyor azadlıklar diyorsun, azadan sığırıp bağırırdı. İstiqbal buydu. Yani çok utanıyorum. Yani bakanda gören indi de öyle bazı yerlere çok yerden gitmiyorum ama misal üçün ben de o sıkıştı o günleri demişim ki televizyondan yayıldı. Demişim ki iktidar hakimiyet belə day yani bu şeylerden milleti sıkıştırmasın. Millet elden geçse her şey elden gider. Milleti küstürmek ve millet özellikle de gazini. Gazini demek ki Tofiq Bey olmasın, herkes olsun. O günə salmak, ondan sonra yalandan şahitler getirmek, böyle bir şeyden. Her halde indi iktidarın öz içinde hansı problemleri var, bunu milletin başında sındırmak olmaz. Yani bir cür bir tane bu meseleyi həll eləməlidirlər ve adamı da açıb öpməlidirlər. İndi misal üçün de, indi hamımız açıq deyil, kimseye de biz bir şey borcumuz yok, korkumuz da yok, yani bunu da bilirlər. O da budur ki, bu günleri Azerbaycan'da en büyük cinayetkarlar, en büyük cinayetkarlar, yani siz benden yaxşı görürsünüz, Amerika'da, bu Avrupa'da en büyük cinayetkarlar o məsuliyyətdə olan, oğurluq eləyən və rüşvətə əl atan dövlətin malını mənimsəyənlər, yəni Amerikada vardı, o Evron Bancın yiyəsi idi, 220 ilinə zindan bu. Böyük haqqı, ne deyim? 220 il Amerikada dövlətin malını mənimsəyir, millət yalındı. İndi bu Azərbaycanda kimsə çox oğurluq, ev də azaddır. Amma bu düzgün deyil, yəni bizim hamımız Nisai Nisa bəydə, Arif bəydə bilir. Ben ömrümün demek ki, en yaxşı vaxtımı 32 ilini bu meseleden koymuşam. Bu meseleden koymuşam. De siz kimde indi, Arif Bey kimde, Sabahçı'nın bu Tubinkan'da yemişik her tarafta. Gelip görəndə ki, arzu etdiyimiz, gözlədiyimiz, demek ki, milletimiz gelir rifahda olan durum hoş deyil. Yolun çoğunu keçmişik, azı kalıb. Her halde, elbet doğru o tarafa gidiyor. Yok, yok, burada bir pisim. Burada işte o gelenler de esasen gençlerdir. Yani hala... Yani Azerbaycan'ın bunu başa düşüyor. Demokratik bir hakimiyet kurulandan sonra da Azerbaycan evet. Çünkü görülecek evet. İşler elden artık çoktu. Yani iktidarı ya başa düşecekler ya da ki başa salacak. Yani Azerbaycan'ın bazı meselelere sürüklemek bile bile ondan sonra ve bir de Gazi ile Qarabağ meselesiyle bu cür zarafat eləmək Gazi ile ve milletin esas hukuklarının bu kimseye yaramaz ki hiç demeyim ki biz olmasa ağırlarına bata bu işler yapabilir. Şey olsun inşallah. Oldu beyler, sağ olun. Sağ olun, sağ olun beyler. Sizin de çok ayağa durmayın, oturmayın, danışmayın. Yani enerjinizi koruyun. Çünkü uzun çekebiliriz. Bıraksanız. Yani imkan dahilinde enerjinizi koruyun. Hem de bir şey yok. Hem de danışmanın özü enerjinizi. Oldu, sağ olun. Özünüzü koruyun, möhkem olun. Kalkın, her şeyden sağ olun. Yine de görüşeceğiz. Telefonum var sizde. Davakten sözü yoksa bulduğunuzda.